Alimlərin araşdırmalarına görə heç bir sanitar və gigiyenik qaydalara cavab verməyən keyfiyyətsiz plastik, toksik maddələrdən hazırlanan süni bəzək əşyaları və oyuncaqlar hətta otaq temperaturunda belə ətrafa ziyanlı maddələr yayır. Yəni ucuz mal deyib sağlamlığımızdan da ola bilərik. Ona görə də araşdırmamızı məhsulların keyfiyyəti və qiyməti ucuz olan mağazalarda apardıq. Yolkaların satıldığı yerlərdə mütləq onun bəzək əşyaları da yer alır. Dükanlarda qiymətlər istehsalçı ölkədən, oyuncağın keyfiyyəti və ölçüsündən asılıdır. Yolkaların üzərini bəzəyən işıqların qiyməti 1 manatdan 5 manata kimi, qarqı suvenirlərinin qiyməti isə 8-10 manat arasında alıcılara təklif olunur. Qiymətlərimiz normaldır. Şaxta babalardır, yəni ucuzdur. Ana şaxsı 9 manatdır. Yəni böyləri də var, lap böyləri də var. Onlar da ki 10 manata, 15 manata yəni satılır. Meymun atmirotlar lap balacaları 2 manatdan başlayır. Böylər lap böyləri isə 10 manat 50 qəpikdir. Bayram ərəfəsində satışda ən çox rast gəlinən bayram aksesuarı şaxta baba papaqlardır. Əldə yaxud mağazalarda satılan bu baş geyimlərinin hardan, necə, hansı şəraitdə gətirilməsi, hazırlanması insanları elə də maraqlandırmır. Papaqlardan əlavə satışda körpələr üçün şaxta baba geyimləri də satılır ki, bu paltarların qiyməti 4-9 manat arasında dəyişir. Saxta və sintetik materialdan tikilən bu geyimlərin bir gün ərzində körpənin bədənində qalması kifayətdir ki, dəri də bu geyimdən payını almış olsun. Birinci növbədə alarkən valideynlər fikir verməlidirlər ki, sintetika olmamalıdır. Çünki sintetika kimyəvi tərkibdir və dəridə birinci dərinin subyektiv xəstəliyin subyektiv əlamətlərini qızartış, şişkinlik, ağrı, funksiyanın pozulmasını əmələ gətirirlər. Bir müddət keçəndən sonra isə dəri xəstəliklərinə xas olan morfoloji elementlər, sudurcuqlar, papulalar əmələ gələ bilərlər. Nuranə Tərlanqızı, Elşən Əhmədov, Lənkəran.